sujetə keçək. İrmiyanvar dairəsindəki xaos. Orada da az qala buna bənzər vəziyyət var. Zaman-zaman da belə şeylər olub. Çox gərgin vəziyyət var. Siqnal, taksi sürücülərinin müştəri yığmaları, avtobus sürücülərinin dayanacaqda saxlaya bilməmələri. Problem problemə qarışıb. İzləyək. Tıxac paytaxtın əksər hissələrində var, amma müəyyən saatlarda bəzi yerlərdə rahat hərəkət etmək olur. 20 yanvar dairəsində isə vəziyyət fərqlidir. Burada həmişə tıxacdır. Hərəkətdə olan avtomobillərin çoxluğunu səbəb kimi göstərmək olar. Amma əsas səbəb kənardan gələn taksi sürücülərinin avtobus dayanacaqlarını zəbt etməsidir. Girə bilmirik astanovkaya, valla. Gəlirik qalıq yolun ortasında. Hər dəfə bunu yaşayır. Hər gün, hər gün eyni şeylərdir. Demirsiniz ki, bu burada olmaz. Deyirik, qardaş, kimə deyəsən? Avtobus sürücülərinin narazılığı haqlıdır, amma taksi sürücülərinin də öz səbəbi var. 5 əraziyə buradan taksilər işləyir, dayanacaq yoxdur, məcburiyyətdən saxlayırsın. Burada olan sürücülər iddia edir ki, yəni taksi sürücüləri, tıxacı biz yaratmırıq. Tıxacı yaradan, kənardan gələn, bax belə, sürücülərdir. Bu da, məsələn, dayanacaqda saxlayır, müştəri götürür və tıxaca səbəb olur. Burada tıxacı yaradan hamısı iş adamlardır, baxalı-baxalı maşınlar gəlir, üçüncü zorağda saxlayır, adam benzin pulu götürüb çıxıb gedirlər, adam götürüb gedirlər. Gətirib qoysunlar öz nəzarətçilərin, bizə səhər yenə bir taksi kimi adamımızı götürüb çıxıb gedək. Yoxsa biz burada əziyyət çəkirik, üç adam tapırıq, gəlir 30 minli, 40 minli maşın adam götürüb çıxıb gedir. Ekspert Ərşad Hüseynovun fikrincə, vəziyyətin düzəlməsi üçün ərazidə marşrut avtobusların sayı çoxaldılmalıdır. Avtobusların qıtlığı sərnişinləri taksilərə möhtac edir. Oradan işləyən taksilərin əksəriyyəti Lökbatan istiqamətində hərəkət edirlər. Sonra bu ticarət mərkəzləri istiqamətində, Sumqayıt istiqamətində, Şüqabat, bax bu istiqamətlərdə hərəkət edirlər. Həmin istiqamətdə sərnişin axınlarını qarşılayacaq avtobuslar olsa, avtobus marşrutları olsa, orada həmin o taksilərin bir xeyrisinə ehtiyac qalmayacaq. Amma işlər tək bununla yekunlaşmamalıdır. Ümumi nizam-intizam yaratmaq üçün ərazidə də xeyli işlər görməlidir. Birinci növbədə avtobus dayanacağı boş saxlanılmalıdır və avtobus dayanacağı 15 metrlik o tərəf bu tərəfi də boş saxlanılmalıdır ki, avtobuslar rahat dayanacağı yan ala bilsinlər, avtobuslar heç vaxt ikinci cərgədə dayanmasınlar. Hətta avtobus sürücülərini də bir təlimatlandırmaq lazımdır ki, bir-birinin ardında dayansınlar, sərnişinlər minib düşən kimi çıxıb getsinlər. Və taksi sürücüləri də nizamla, qaydasında növbə ilə hərəkət eləməlidirlər. Dövlət yol polisi əməkdaşları ərazidə intensiv xidmət aparsalar da, yol hərəkət qaydalarını pozan sürücülərin qarşısını almaq mümkün deyil. Dayanma durma qaydalarını, eləcə də parklanma qaydalarını pozan sürücülər birbaşa bizim ümumi problemimiz olan tıxaclara səbəb olurlar. Fürsətdən istifadə edərək, hərəkət iştirakçılarına, sürücülərə müraciət edərək, həmin ərazilərdə dayanma durma, parklanma qaydalarına ciddi riayət etməyi xahiş edirik. Vəziyyəti düzəltmək üçün məsul qurumların görəcəyi işlər çoxdur, amma sürücülərin də üzərinə məsuliyyət düşür. Anlamaq olar ki, paytaxtda avtomobillərin sayı çoxdur. İstər taksi, istərsə də avtobus sürücüləri sərnişinlərə xidmət göstərir. Bu xidmətin sərgəli təşkilində onlar da səy göstərməlidir.